Şəhidimiz Elşanın ata-baba məhləsindəyik. Şəhidimizin atasına gəlmişik. Allah şəhidlərimizə rəhmət eləsin. Yaralı qazilərimizə Allahdan şəfa diləyirik. Allah ordumuzu, xalqımızı, dövlətimizi hər zaman var eləsin. Və Dağıstanın Dağıstan Yəni Heç nə yox. Heç nə yox. Atamın əziyyətləri. Hamısı ara vermişdi belə. Buna baxın oxa. Həmən kirirdin həmin belə. Bizim üçü çox çətindir burada. Yəni nəsə danışmaq, nəsə demək. 30 ildən sonra, 30 ildən, 28 ildən sonra gəlib çıxmış bu kəndə. Yağ buna yığır. Vedrələr azar. Fikir verirsən. Tam evin içində. Ha. Bunu da iki kişiymişdi. Birin belə, birində belə. Bu ayrı idi ha. Ha, bu ayrı idi. Bu ara idi. Fikirləşirdim ki, bunun da belə necə dalın bax ora uzadı. Yəni çardaq kimi eləyək də. Orta boş olur. Deyirəm nə əziyyətlə bu ördü. Ha, ha. Minliyinə bax. Taş taşı. Taşı saylaq taşı zəd. Bunu nə günə qoyublar. Bu yanmayıb da belə olub. Bunu nə ilə dağıdıblar? Yəqin nəsə atıblar. Bunu atıb dağıdıblar. Bu mümkün deyil ki. Atıb dağıdıblar. Ben bunun üstünü. Bunun üstünü vurmamıştım. Yok. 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 Sizin evin birini vardı da. Sizin evin birinin üstü vardı. Ha, bu da var. Yanıp sökülüp demir. Olup olanı da var. Bak bu. O da Veli Baba'nın damıyla evi koy. Görüm yakınlaştırabilirim burada. Bunu kalan etmiş. Balaca bile şimdi. Veli Baba'nın. Veli Baba'nın damıyla evi. Amin. Yakından da çekeceğim. Amin. Gəlib çıxmışam. Nofəl, mən Dağıstan. Gəlib çıxmışıq. Hə. Gəl bir dəqiqə bunu vuraq, bax, girməyək. Hə.